Mənim sən burada səs verməsizi eləyirsən. Sən burada səs verməyə hüququn yoxdur. Niyə? Nəyə görə? Mən hara getməliyəm? Xəstə adama ürəyim açıq əməliyyat olur. Onu mənə, onu mənə demə. Əvvəllər onbaşı, yüzbaşılar bu işləri görürdü. Komissiyada isə müəllimlər bu səfər şəhid ailələrini, qaziləri də buna qatmışdılar. Və heç bir söz demək olmurdu. Onların orada seçkilərdə etdiyi saxtakarlığa irad bildirərkən bizə şəhid anası yox, şəhid atasıyam, mənə sən təhqir edirsən. Və bu şərləmə ilə bizim bir neçə müşahidəçilərimizi məntəqədən polis gücünə qovlayıblar. Hətta özümə qarşı bir şəhid güya atası kimi özünü təqdim elədi. Üzərimə hücum etdi, təhqir, söhüşdürat. Demək olar ki, bunlar istədiyi saxtakarlıqları etdilər və bundan sonra da edəcəklər. Çünki seçkidə, məntəqələrdə seçici yox dərəcəsindədir. Təsəvvür elə, gün orta saat 12 birə işləyir, 30 nəfər adam gəlib. Ayıb sənədir. Şəhid ailəsi. Sən məni tanıyırsan, şəhid ailəsi. Elə şəhid ailələrin bu cür istifadə edirlər, aşağılayırlar. Bir söz deyəndə şəhidləri üzərimizə göndərirlər, şəhid qaziləri göndərirlər. Bu çox, çox iyrənc haldır ki, bu oyuna şəhid ailələrini qoşdular, qaziləri qoşdular. Bu, artıq mən vallamına ad tapıb deyə bilmirəm. Hal-hazırda siz məndən aşağı adamsınız. Başqa söz deyin. Siz məndən, sizin prezidentinizə bir dənə mən tabiyyəm. Ay xanım, burada davaya gəlmişsiniz. Sizin hamınız məndən aşağı adamlarsınız. Mənim ərimim, mənim oğlumun səbəbinə gəlib burada səhvimizdən. Başqa söhbət eləmə. Mən də qazıyam. Başqa söhbət eləmə. Qazi sən, amma yaşayırsan. Daş dalında gizlənmirsən, ona görə. Qazi sən qazanım. Qazi sən qazanım.